Bugün səhər saatlarından etibarən düşmən Ermənistan cəbhə xəttinin bir neçə istiqamətində təxribatlar törətmiş, hərbi hissələrimizi və mülki əhalimizi atəşə tutmuşdur. Müdafiə Nazirliyinin rəsmi məlumatına əsasən bir neçə saatdır ki, ordumuz əks hücum edərək düşmənə qarşı cəza tədbirləri görür. Az öncə yayılan rəsmi məlumatda deyilir, Füzulinin Qaraxanbəyli, Qaravənd, Kənd Qaradiz, Yuxarı Əbdürrəhmanlı kəndləri azad edilib. Cəbrayıl rayonunun Böyük Mərcanlı və Nüzgar kəndləri azad edilib. Ağdərə rayonu istiqamətində Murovdağı silsiləsində yerləşən bir neçə postlar dağıdılaraq yüksəkliklər geri alınıb. Tanrı əskərimizi qorusun.